Hal-hazırda xanıma liposaksiya əməliyyatı icra edirik. Xanım kürək nahiyəsində yaranan pi sahələrindən narahat idi. Bu da dar geyimlər giydikdə xoşa gəlməz bir görüntüyə səbəb olurdu. Hal-hazırda biz liposaksiya vasitəsilə həmin piləri oradan xaric edirik. Daha sonra liposaksiya zamanı götürülən piylər xanıma lipofilling əməliyyatı icra olunacaq. Sağrı nahiyəsi böyüdüləcək. Hal-hazırda onun üçün də piyləri götürürük.